Kəlbəcər rayonunun Zar kəndinin sakini, məcburi köçkün Süleymanov Tufan Əlioğlu Dialog TV vasitəsilə Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə video ilə müraciət edib. Qeyd edək ki, Tufan Süleymanov hazırda Mingəçevir şəhəri Azdres qəsəbəsində yerləşən Azenko zavodunun yaxınlığındakı ərazidə məskunlaşıb. Müraciəti olduğu kimi sizlərə təqdim edirik. Gülnar Ələmdar qızı, Dialog TV. Cənab Prezident, bu böyük video vasitəsilə sizə müraciət edirik. Onu bildirim ki, Süleymanov Tufan Əlioğlu uzun müddətli 9 mərtəbənin zirzəmcində yaşayırdı. Düzdür, 25 ildir məcburi köçkünlərə ev tikilisi verilməyib, hələ ki bir mərhələsi dayanıb. Amma bu insan özü üçün gəlib yol qırağında bir dəmir vaqon qoyub burada yaşayır. Deməli, Mingəçevirin icra başçısı, məhkəməsi bu insanı intihar vəziyyətinə gətirir. Bax, benzin də qoyub oraq ki, icraçılar gəlib bunu buradan çıxarsa, özünü yandırır. Bir ağır cinayətin qarşısını almaq üçün sizə müraciət edirik. İndi zərər çəkən özü danışsın. Cənab prezident, mən məcbur qalıb bu formada sizə müraciət edirəm. Bax, gördüyünüz kimi hələ bir qismidir. Sizə ünvanladığı müraciətlərin heç birini cavabını ala bilmirəm. Çətin vəziyyətdə yaşayıram. Bu 50 dərəcə istinin altında mənə işıq vermirlər. Torpağın hər sotu üçün məndən 3000 manat pul istədi Mingəçevir şəhər icra hökuməti bələdiyyəsi. Mən o pulu verə bilmədiyimə görə qətdə verdilər məni məhkəmə, indi məni çıxartmaq istəyirlər. Artıq mən bezmişəm, məni ölümlə üz-üzə qoyublar. Məcburam özümü intihar edeyim. Mən körpələrimin, ailəmin qarşısında utanıram. Mən sual verirlər ki, ata, biz nə eləmişik ki, bizə işıq vermirlər, rahatçılıq vermirlər. Hər gün hədə qorxu, hədə qorxu. Artıq mənim başqa yolum yoxdur. Məcburam da bir də özümü intihar edeyim, özümü yandırım, özümü intihar edeyim. Yaşamağa da imkan vermirlər bunlar. Sizə burada müraciət edirəm, cənab prezident. Bu istidə, bu 50 dərəcə istinin altında bizə rəhm edin, bizə kömək edin. Mən bu vəziyyətdə yaşaya bilmirəm. Nə qədər mən sizə müraciətlər edirəm, heç birini cavabını ala bilmirəm. Madələr ki, kimən yaslandı mümkün deyil, bizim, yəni qalmışam bu vəziyyətdə. Madələr bu torpaqda biz üst mərtəbəli evlər tikəcəyik. Sən nəyin var? Sənin burada torpağın yoxdur. 3000 manat pul istəyir məndən. Mən də o vaxtdan bura abadlaşdırmışam, o vaxtdan bura 100-ə yaxın ağac əkmişəm, səliqə səhma yaratmışam, bura zibilxana olmuşdur, uyğunluq olmuşdur. Mən buranı özümə sığınacaq kimi seçdim ki, artıq heç kim məni burada narahat eləməz. 2016-cı ildə məni gətirdilər, bax, intihar dərəcəsindən gətirib çıxardılar. Bütün hər şeydə göstərişləndi. Mən bu vəziyyətdə sizə müraciət edirəm, cənab prezident. Kömək edin bizə. Yəni bizim məcburi köçkün olduğumuzu, mənim bu qədər çəkdiyim əziyyəti nəzərə alın. Bax, zığa son qoyun. Sizdən artıq dərəcədə xahiş edirəm, cənab prezident.